Bismillahirrahmanirrahim. Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Qısa fasilədən sonra yenə də Qurandan İncilər proqramını davam etdiririk. Bəqərə surəsinin 25-ci ayəsinin təfsirində qalmışdıq. Ayədə çoxlu nöqtələr olduğu üçün yenə də həmin ayəni davam etdiririk. Allah Teala buyurur: "وَبَشِّرِ الَّذِينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ اَنَّ لَهُمْ جَنَّاتٍ تَجْرِي مِنْ تَحْتِهَا الْاَنْهَارُ كُلَّمَا رُزِقُوا مِنْهَا مِنْ ثَمَرَةٍ رِزْقًا قَالُوا هَذَا الَّذِي رُزِقْنَا مِنْ قَبْلِ وَأُوتُوا بِهِ مُتَشَابِهَا وَلَهُمْ فِيهَا اَزْوَاجٌ مُطَهَّرَةٌ وَهُمْ فِيهَا خَالِدُونَ İman getirip salih işler görenlere müjde ver ki, onlar için ayakları altında çaylar axan bağlar var. Onlara onun meyvelerinden verilende deyirler, bu həminkidir ki, evvel de bizim ruzimiz olub ve o nimetlerin oxşarları onlara verilir. Onlar için behişte pak-pakize zövceler var ve orada ebedi kalarlar. Ayede olan inceliklerden bir neçesini öten bəhslərimizde danışmıştık, bu meseleye toxunmuştuk. Bugün başka bir meseleye dikkatinizi yönetmek istedim. Ayet çok dəqiq ve derin bir meseleye işare edir. Sade ve anlaşılan dilde izah etmeye çalışacağım. Bizim her birimiz müxtəlif əzalara malik insanlarıq. Gözlerimiz, ellerimiz, ayaklarımız, dilimiz, ağzımız ve başka beden əzalarımız var ki, bu dünyada bunların hamısına ihtiyacımız var. Bunlarsız çok çetin ve meşakkatli olur insan yaşayışı. Bunların her birinin öz işleri var ki, çok ciddi şekilde onlardan aslıyıq. Maraqlıdır ki, bu əzalardan heç birini bu dünyada sonradan elde etmemişik. Bu əzalar hamısı bizə ana bətnində verilib. Orada əmələ gəlib, orada düzəldilib. Bütün dünya bir yerə toplaşsa, bu əzaları əmələ gətirə bilməz. Bütün aləm yığışsa da, insan əzalarını düzəldib, anadan bu əzalarsız doğulan körpəyə birləşdirə bilməz. Bütün əzalar gərək başqa bir yerdən gəlsin, başqa bir aləmdən gəlməlidir. Hansı aləm? Üç zülmət qaranlıqdan ibarət, ana rəhmi, ana bətni. Bunlar ana rəhmində düzəldilir, orada hazırlanır. İnsan orada insan surəti alır, bu aləmə gəlir. Və daha maraqlı budur ki, bu əzalar ana bətnində heç bir kara gəlmir. Ana bətnindəki körpənin gözlərə nə ihtiyacı var? Üç zülmət qaranlıq içində gözləri nə edir uşaq? Ayaqlar körpənin nəyinə lazımdır? Hara gedir? Hara qaçacaq? Ağzı nəyə gərəkdir? Ana bətnində ağzı ilə qidalanmır ki uşaq. Dil nə işə yarayır orada? Danışırmı orada? Məsələ budur ki, bu əzalar gərək orada hazırlansın. İnsan gərək ana bətnində şəklə düşsün və bu aləmə, bu dünyaya gəlsin. Dünya və ahirət aləminin misalı ana bətni ilə bu dünya aləminin misalı kimidir. Ahirət üçün bizim müəyyən ehtiyaclarımız var ki, onları gərək buradan aparaq özümüzlə. Burada əmələ və ərsəyə gəlməlidir. Ora aparacağımız şeylər orada yoxdur. Orada verilmir insana. Buradan aparmalıyıq. Ahirət aləmi nə qədər əzəmətli və möhtəşəm olsa da, insan gərək burada yetişsin, tədarüklü olsun, ahirətə lazım olacaq şeylər burada hazırlanır, orada kara gəlir. Əsl həqiqətdə bizim behiştimiz burada şəkil alır, cəhənnəmimiz də burada hazırlanır. Bu dünyada heç bir yaxşılıq etməyən orada yaxşı bir şey görə biləcəkmi? Bu dünyadakı ibadətlərin, sədəqələrin, xumus zəkatın, əl tutmaların, yetim başını sığallamağın, etdiyin savabların ahirətdə qarşına çıxacaq. Ola bilsin ki, bir kəs xeyir iş görməyin xeyirsiz olduğunu düşünsün. Məsələn, desin ki, məndən pul çıxır, qarşılığı yoxdur, əvəzində heç nə gəlmir hələ. Bu da o deməkdir ki, faydasızdır bu işlər. Bu cür düşünən insan bir də belə düşünsün.
ana bətnində olan körpənin gözləri, əl ayaqları yersiz olaraq verilibmi ona? Bir işə yaramırsa orada faydasızdır mı? Bir neçə ay sonra bu dünyaya gələndə lazım olmayacaq ona? Bu dünyada edilən bütün yaxşılıqlar da əvəzsiz qalmayacaq. Ahirətdə faydasını görəcəksən. Bu dünyada sənə deyirlər namaz qıl. Daha düşünmə ki, namaz qılsan pulun çoxalacaq, işim yaxşı gedəcək. Xeyr, ola da bilər, olmaya da bilər. Namaz qılmaq, Allaha təslim olmaq, bəndəlik etmək deməkdir. Çoxlu faydası var təbii ki. Əsl fayda və xeyrini ahirətdə görəcək insan. Namaz bu dünyada əyilib durmaqdır zahirən kimlər üçünsə. Ahirətdə başqa bir şəkildə insanın qarşısına çıxacaq. Zahirən oruç tutmaqla insan ac qalır. Kimsə düşünə bilər, axı bunun nə faydası var? Ahirətdə zahir olacaq faydası. O aləmdə üzə çıxacaq nə qədər lazımlı və faydalı bir ibadət imiş. Burada adı məsələn orucdur. Behişdə isə qəsirlər veriləcək, deyiləcək ki, bu sənin ac qalmağının bahasıdır və bəhrəndir. Qiyamət günü əməllərin təcəssüm olduğu gündür. O ki, ayədə deyir, cənnət əhli deyərlər ki, bu həminkidir ki, əvvəl də bizim ruzimiz olub. Bax, bu misallardan ayənin əsl mənası üzə çıxır. Həqiqətən insan cənnətdə olduğu zaman dərk edəcək ki, mən əbəs yerə ibadət, ehsan, yaxşılıq etməmişəm. Bu gün onları mənə qaytarırlar. Cənnət əhlinin dilində çox gözəl bir zikr olacaq. Deyəcəklər, Elhamdülillahillazi sadaqana va'deh. Həmd olsun Allaha ki, nə demişdisə, düz demişdi. Vəssalamu aleykum və rəhmətullah.